Bura Üzeyir Hacıbeyli adına Bakı Musiqi Akademiyasıdır. ...50 il səhnədəyəm. Arzusunda olduğunuz bir mükafat var mı? Belə çətin vəziyyətdə vətəni tərk eləmək, mən onunla razı ola bilməzdim. Dostluqda mən xoşbaxt bir insanam. ...18-ci ildə Nuri Paşa Bakıya gəlməsəydi... ...Azərbaycanda, Bakıda bir dənə Azərbaycanlı qalmazdı. Nuri Paşa at belində... ...Türkiyədən, Karsdan gəlir. O gözəl ifanızla bizim sükutumuzu pozun.